İşğaldan azad olunmuş ərazilərin qiyməti həm də onun yeraltı və yerüstü sərvətlərindədir. Lakin işğal altında olan 54.328 hektar meşə ərazisi məhv edilib. Bu, işğaldan azad olunmuş ərazilərdə ekoloji durum, görülmüş və görüləcək işlərlə bağlı brifingdə bildirildi. Tədbirdə qeyd olundu ki, vaxtilə Qarabağda 167 faydalı qazıntı yatağı kəşf edilib. Bu ehtiyatların hamısı rəsmi balansa salınıb. Onlardan 141-i bərk filiz və qeyri-filiz yataqları, 26-sı yeraltı şirin su və termal yataqları, 16 isə yeraltı içməli su yataqlarıdır. Bütövlükdə götürəndə mən deyərdim ki, həm yeraltı sərvətlər, həm yerüstü sərvətlər nöqtəyi nəzərdən bu ərazi həddindən artıq qiymətli bir ərazidir. Bütövlükdə 228 min hektar örtülü, meşə ilə örtülü olan ərazilərdən 54 min hektarı tamamilə məhv olmuşdur. 54 min hektar sözdə demək asaddır. Elə ölkələr var, heç 5 min hektar meşəyə malik deyirlər. Dünyanın bir neçə ölkəsinin bir yerdə toplaşdığı qədər 54 min hektar, yəni demək istəyirəm ki, bunun maştabı görünə qədər böyükdür. Təbii ki, bu ilkin müşahidələr Azərkosmosdan, yəni PEK görüntüləri əsasında biz müəyyən etmişik. Bu sahədə monitorinqlarımız davam edir, bu rəqəmlər çox da ola bilər. Biz artıq Füzulidə, Cəbrayıldə, Qubadlıda, Zəncilanda, Ağdamda, o ərazidə ən çox bizim üçün xarakteri olan, mən deyərdim, dünya florasının bəzəyi olan şərq çinarının əkilməsinə daha üstünlük verdi. Eləcə də palı tohumları səpdik. Tut ağacı sevindirici aldı. Bildiyiniz kimi, möhtərəm prezidentimizin sərəncamı ilə Azərbaycanda baramaçılığın və ipəkçiliyin inkişafından bağlı dövlət proqramı qəbul olunmuşdur. Və nə xoş ki, Qubadlıda və Zəncilanda artıq tüt dincləri əkildi. Yəni, bu deməkdir, bir ildən, iki ildən sonra həmin ora köçən insanlar həmin o baramaçılığın inkişafında bundan istifadə edəcəklər. Daimi olaraq artıq orada bizim həmin çaylarda suların tərkibinə, su analizlərini götürməklə, tərkibinə nəzarət olunur və demək olar ki, o bizim indi qeyd elədi, bu barədə danışdı. Əli müəllimdə vecinəli yatağı var. Vecinəli yatağı təsəvvür edin ki, onun, bilirsiniz ki, çox ağır tullantıları var, siyanet duruşu, bu həyat üçün çox təhlükəli bir maddədir. Düz vecinəli çayın bir neçə metrliyində onu təhlükəli tullantıların yığılması üçün ambar da kiçik ambar da, əlbəttə ki, o ambar orada formalaşan suların hamısının idarə olmasına bəs eləmir. Hələ digər Söyütlüdə və digər bizim yataqlarımızda istismar üçün vacib olan, lazımlı olan orada tullantıların, suların yığılması üçün ambarlar. Bir çoxların ümumiyyətlə bu cür ambarlar nəzərə tutulmuyor. Nə varsa suların hamısı bilirlər ki, bu ötürülür Azərbaycan ərazisinə və yaxud da ki, əvvəldə işğalda olmuş ərazilərimizə təmizləmədən, baxmadan birbaşa ötürürlər. Əlbəttə ki, biz burada öz dövlət olaraq öz qəti mövqeyimizi qoymalıyıq və bu cür halların qarşısının alınması üçün gələcəkdə əsas fəaliyyətimizdə qurmalıyıq. Meşələrin amansız məhvi, suların çirklənməsi, təbii sərvətlərin istismarı və digər cinayətlər onu göstərir ki, ölkəmizə və ümumiyyətlə planetimizə qarşı ekoloji terror törədilmişdir. Növbəti və ən çətin addım isə təbii ki, bu ərazilərin bərpası olacaqdır və bu prosesə beynəlxalq qurumların, tərəfdaşlarımızın və o cümlədən gənclərimizin cəlb olunması nəzərdə tutulur. Gənclərin Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin ekoloji qiymətləndirilməsində iştirakı adlı layihəyə start verilir və bu xüsusda bioloji müxtəliflik, geologiya, su ehtiyatları, meşələrin qorunması, hidrometeoroloji və monitoring xidməti, topografiya və xəritə çəkmə sahələrində Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən aparılacaq işlərdə gənclərin yaxından iştirak etməsi nəzərdə tutulur. 1993-cü ilə qədər Qarabağ bölgəsi və ətraf rayonlarımızda 167 faydalı qazıntı yatağı kəşf edilmiş, ehtiyatları hesablanaraq dövlət və saha balanslarına qəbul edilmişdir və hesablamalara görə həmən regionda böyük ehtiyatlara malik qızıl, gümüş, mis, kadmi, selen, kükürt, tellur və s. filiz yataqları
çoxsaylı və böyük həcmə malik tikinti materialları, ehtiyatları mövcuddur. Mən deyərdim ki, regionda kəşf edilmiş tikinti materialları, ehtiyatları artıq böyük qayıdışdan sonra regionun bərpa quruculuq işlərində yetəri qədər ehtiyatlara malikdir. Regionda 4 iri yataq, Söyütlü yatağı Kəlbəcər rayonunda, Qızılbulaq Qızıl yatağı Kəlbəcər rayonunda, Tərtər rayonu ərazisində Dəmirli və Zəngilan rayonu ərazisində Vecnəli yataqları ciddi şəkildə istismara cəlb edilmiş və ətraf ərazilərə çox böyük ekoloji ziyan vurulmuşdur. Ən acınacaqlı və təəssüf edici faktlardan biri də budur ki, bu işdə erməni işğalçılarına xarici şirkətlər və investorlar yaxından kömək etmişdilər. Onu da bildirək ki, işğalın azad olunmuş ərazilərdə monitorinqlər üçün ən müasir cihazlardan ibarət səyyar laboratoriya əldə olunub. Şuşa və Hadrutla bağlı topografik xəritə hazırlanır. Növbəti mərhələdə digər ərazilərlə bağlı da topografik xəritələr tərtib olunacaq.